Cismi fahiş olandan qorxmaq lazımdır, yoxsa ruhu fahiş olandan? Bizdə gəl Azərbaycan cəmiyyətinə cismən fahişəliklə ruhan fahişəliyin fərqini də başa salıb. Bunlar desinlər, hə, bu başa düşdü. Məsələn, bu o qədər absurd bir şeydir ki, bu, məsələn, bunlar cismən fahişəliyi elə ruhan fahişəlik kimi görürlər. Bax, bir dənə qadındır. Bunun atası tibb universitetinə 100 min pul verir, müalicə iş fakültəsində oxudur. Bu qızı maşın aparır, gətirir, getmək lazımdır. Bir dənə, o üçün da namus qeyrət öz yerində. Olduğu üçün, toxunulmaz. Bir dənə bir adam baxa bilməz. Bəli. Bu olmuşdu, yoxsa nümunə çəkirsən? Nümunə çəkirəm. Və bu gəlir, teyir, oxuyur, 7 ildən sonra diplom alır. Olur həkim. Sabah gedir, cərrah işləyirdi. Xəstənin sağ qəbəzinə solu kəsir. Avropada isə bir dənə qadındır, göz eynəkli bir qadındır. Gözlərinin nurunu tökür, gedir gündüz oxuyur, gedir tibb universitetinə girir. Orada da təhsili oxuyur. Mənimsiyir, olur peşəkar bir cərrah. Cərrah. Və gəlib bir dənə ürək əməliyyatı eləyir və ürək əməliyyatı elədiyi kişiyə də vurur. Sağalır, sonra gedir bununla müvəqqəti bir eşq yaşayır, sevgi yaşayır, yatır, durur, bir aylıq. Sonra da qutarı gedir. İndi əxlaq, namus, bunun hasıdır. Biz yemək yiyəndə, evdə nəsə bir çörək yiyəndə, camat gəlib bundan, məsəl üçün, xəbərdar olmalıdır ki, bu nə yiyir, nə içir. Mən evimin içidir. Bu, mən kimlə yatıram? Bu, mən pastel, yorlanın altıdır. Bunun sənə nə dəxli var? Mən o xüsusiyyətimdən sənin üçün əhəmiyyətli olaram. Və sən mənə o xüsusiyyətimə görə qınaya bilərsən ki, mən gedərəm savadsız bir həkim olaram. Həkim olaram. Gələrəm sənin balanı səhman izləyərəm. Sən gəlsən, ay əxlaqsız, ay fahişə, ay şərəfsiz. Sən getdin, saxta həkim oldun, gəldin mənim balamı bədbəxt elədin. Bax, budur əxli fahişəlik. Fahişəlik savadsız müəllim olmaqdır. Fahişəlik savadsız həkim olmaqdır. Yoxsa qədər gedir ki, mən yatırdırır, mənə nə dəqli var bunun? Niyə mən üniversitə yatır, reisləmin yatmır? Bu düşüncə geriyidir, geri zəkalıqdır, savadsızlıqdır, cahillikdir bu. Deməli, onda nə cismi fahiş olanlar, nə də ruhu fahiş olanlar qorxmayasın. Yox, yəni, mən ruha daha çox orada bərat qazanmıyım. İnsan ruhu fahişə olmamalı, ruhən fahişə olmamalı. Əlis adam olmalı, fahişə, o, üzəm öyrədir. Onu dəqiqləşdirmək istəyirəm, bir absurd yanaşmayaq da. Yox, insan, bilsən, mən çoxsam, mən bir dəfə bara getmişdim gəncliyimdə. İndi qazanmamışam, amma fəaliyyəti qurmamışdım, sizə olmuşdum, getmişdim bara. Hamımız oxuyanlar beləyəcək. Bu yazışıdır, buna bu bara gedir. Yatsın ya, adam deyil. Hemingway'in işi gücü barda keçirdir. Bu Hemingway'ı tanımır axı. Hemingway'ı oxsa, tanısa. Tanısın. Gəlib kəramətə deməz ki, bunu bax, bu da bizim ziyanımız, bara gedir. Bara gedmək, bara gedəcəm. Nəsə, getdim bara. Mən bu arada deyim ki, gənci illərində, indi kimi, yeni yetmə illərində. Yox, bir arası, yox, 25 yaşında. Getdim, biraz da sərpoşam, şey elədi, bu çantamda da, qız, belə çör romanım var idi. Qıza çör romanım verdim, növrəmi də yazdım. Poşet yox, təmizdə qadına seks işçisi zat deyil, yəni o şeylər nə fərq var, yəni mən üçün, indi belə demişdi, amma mən üçün fahişə olmaqlar. Baxdım ki, üç günün sonra gördüm, mənim mesaj yazdım, ayrıca qızın da adı yazdım da, Fidan. Mesaj yazdım ki, ya, mesajım da, yəni başlayıb, biz yazışdıq elədi, ya, baxdım ki, bu.
dünya medeniyetini, edebiyatını okumuş, içinden geçirmiş. Bu ben gördüm, şeyden danışır, Mermin. Dostoyevski'den danışır, Tolstoy'dan danışır, Faulkner'den danışır. Marx'tan danışır. Ya, Barış, gidip o, öyle bir müellim var ki hiç. Özür dilerim. Bir manzara kalmış. Yani onu bilin bilmez. Benim için fahişe bu değil, valla o, odur. Ki gelip zamanın balaların bədbəxt edilir. Tüm bir nesli bədbəxt edilir. Fahişe bu değil benim için. Ha, bu neyi nesin, ne harsın? Ölkü Azerbaycan'da ne kadar savaqda olursa, ne kadar ne... Azerbaycan cəmiyyətini biz yaxşı tanıyıq da bilirik. İndi gönlünüz ne kadar əvadsız, çarəsiz qalıb. Özü gözəl də bir qız idi. Baxdı, açı, özünə 50 manat qiymət qoyur. Və kitab oxuydu. Kitab oxuydu. Bu mənim üçün fahişə deyil.